Salam aleyküm. Mən sizi təbrik edirəm ki, bu cür studiya yaradırsınız. İnsanlar öz sözünü, ürək sözünü deyə bilirlər. Buna görə sizə təşəkkür edirik. Və mən bugün sizi təbrik edirəm. Çox sağ olun. Bu məsələ uzun məsələdir. Və bu məsələni mənim fikrimcə devletin, onun devlet başçılarının çoxdan ki arzuladığı bir hərəkət idi. Bu hərəkətlə devlet göstərdi ki, onlar Azərbaycan xalqına heç bir xeyir vermək istəmirlər. Əksinə, Azərbaycan xalqına düşən torpaqları öz xalqı arasında bölüşdürdülər. Haqsız olaraq bu hərəkət elədilər. Və uzun müddətdir ki, bu məsələ öz həllini tapır. Parlamentdə qərar qəbul elədi ki, bəli, doğrudan da bu problem düzgün olmuyor, düzgün torpaq islahatları aparılmıyor və bu torpaq islahatlarının düzgün aparılmamasına düzəliş eləmək lazım gəldiyini parlament boynuna aldı. Və yenə də öz səhvini bu devlet düzeltmir. Ona göre düzeltmir ki, səhv düzeləndə yeni Azərbaycan xalqı qazançda olacaq. Torpaqları bu xalqa paylayacaqlar. Buradan elə çıxış yolu axtarırlar ki, Gürcülər burada itki eləməsin. Gürcülərin itkisi olmasın. Və ona göre de bu məsələ uzandıqca uzanır. Mənim fikrimcə bu məsələnin təkcə bir yolu var. Götürüb öz səhvlərini bu devlet başçıları düzəldər, torpaqları insafla paylayar və burada ancaq devlet qazançda olar, devlətə xeyir olar. Mənim fikrimcə devlet bu işi özü ləngidir. Özü ləngir, ona görə mən buna deyə bilirəm ki, iki il bundan əvvəl biz Burnisidə və Dmanisidə bu ərazilərdə balaca bir mini şirə alma zavodu qurmaq fikrinə düşmüşdük. Bir neçə adamlarla görüşdük, məsləhətləşdik və buraya gəlmək istəyənlər çəkindilər. Çəkindilər ki, bir tərəfdən bu zavodu qurmaq çox pul aparır, çox zəhmət aparır. Böyük bir iş qoyulmalıdır bu zavodu qurmaq üçün. Bir tərəfdən də buraya gəlmək istəyənlərə kimlərsə də öz məsləhətini, öz tələbini qoydular və o adamlar geri çəkildilər. Və bu iş başa gəlmədi. Bu ərazilərdə, Bolnis və Dmanisdə olan meyvə tərəvəz, əsasən meyvələr o qədər çoxdur ki, millət onu sata bilmirlər. Həm meşə meyvələri, meşə məhsulları, həm də cəmatın həyat yanı sahəsində becərdikləri meyvələr ildənlə tökülüb zay olub gedir. Buna bir əncam çəkən, bir iş görən də tapılmır. Bir vaxt Ziya deyilən bir azərbaycanlı sahibkar Bornisi rayonunun ərazisində böyük bir zavod qurmaq qərarına gəldi. Və o çoxlu sayda maşınla çınqır qum daşıdı. Qum daşıdı və burada süz zavodu əsasən fəaliyyət göstərəcəkdi. Ancaq kimlərinsə müdaxiləsi, ondan faiz istəməsi, ona işin gedişatını diktə edən insanlar tapıldılar. Və Ziya işi, böyük bir pul qoyulmuş işi buraxdı və getdi. Bir də geri qayıtmadı. Bundan başqa, yenə bir qardaşla görüşdük. Qazretdə
Madniyulu adlanan zavod ve fabrikanın turlantı suyundan istifade ederek temiz mis, güzel sulfat turşusu, kızıl ve başka mesullar almak fikrine düştü bizim görüştüğümüz adam. Ve bu adam gelip gittikten sonra her şeyi terk etti, çıkıp gitti. Bu adam, biz bilmirik kimlere düş oldu, kimlerle görüştü, kimler onu korkuttu veya ne istediler. O adam ya gitti. Aparıcı insanlar, gangabeli, ekolojiya, başka vazifeli insanlar onlarla görüştükten sonra onlar bu işi terk edirlər, öz fikrinə dönürlər. Hasta ki, bu regionda, bu ərazidə iş görmək istəyirlər. Heyvandarlıq çox gözəl sahədir. Ancaq heyvandarlıqda heyvandarı inkişaf etdirmək üçün oturacaqlar lazım gəlir. Oturacaqlar da olmadığına görə bütün torpaqlar satıldığına görə insanlar öz heyvanlarını harada otardıqlarını düşünə bilirlər. Biz heyvanlarla məşğul olacaqsa da mütləq bizə otaracaq lazımdır. Torpaqlar satılıb, sahibkarlarındır. Mən də əgər, misal üçün, heyvanlarla məşğul olmaq istəyirəmsə də, deməli, mənə mütləq və mütləq otaracaq lazım gələcək. Heyvanları yemləmək üçün ot, alaf lazım gələcək. Bunu mən haradan toplamalıyam? Hansı sahibkar öz ərazisində məni qoyar ki, heyvanı otaram? Ona görə də mən elə düşünürəm ki, heyvandarlıq Gürcüstanda inkişaf edə bilməyəcəkdir. Yad yerlilərə verildiyini mən başdan demişdim. Yad yerlilərə verilib və yerli əhalinin əlində torpaq olmadığına görə mən buna sökərək deyirəm. Ancaq mən bilirəm ki, Faxralıda, Hamamlı kəndində, Saraşlıda, başqa kəndlərdə bütün torpağı bacara bilməyən insanlara satıblar, sahibkar adlandırıblar. Onlar torpaqlarını istifadə eləmirlər. Başqa yerdən gəlirlər. Ona görə biz narahatıq ki, torpaqlar yerli əhaliyə versin. Bu vaxtı bostancılıq da eləmək olar, bu vaxtı maldarlıq da eləmək olar və başqa işlər görmək olar torpaqla əlaqədar. Bölgədə Dumanisi, Bolnisi və Marniyol rayonlarında mən şahadı oluram ki, tibb işçiləri, həkimlər, əgər doğuma gedən bir qadın azərbaycanlıdırsa, mütləq o keçir əməliyyatından keçməlidir. Bu insanlar Allahın qoyduğu qanunu yerinə yetməyə qoymurlar. Qoymurlar ki, Allah qoyduğu qanunla bu qadın öz körpəsini dünyaya gətirə. Mütləq azərbaycanlı qadınları, nəsə doğum başlayarkən problemlər çıxır və keç əməliyyatına keçirlər. Bir tərəfdən pul qazanırlar, bir tərəfdən də millətimizin qadınlarını və körpələri məhv edirlər. Burada qadınlar, cərrahi əməliyyat görmüş qadınlara deyilənə görə 5 il doğmaq, uşaq dünyaya gətirmək olmaz. Bu bir tərəfdən Azərbaycan xalqının inkişafına, artımına ziyandır. İkinci tərəfdən körpələr dünya zay olaraq gəlirlər. Onlar çox problemlərlə üzləşirlər. Gec danışırlar, gec yeriyirlər, inkişafdan qalırlar. Bu qalan cəhətlərin də həkimlər daha yaxşı deyərlər ki, bu Azərbaycan xalqına nə qədər zərbədir. Xeyr, doğuş vaxtı bu problem ortaya çıxır. Ancaq doğuş başlayanda, doğuş başlayarkən o gəlinin, o dünyaya uşaq gətirmək istəyən qadının sahibinə
bölgünə deyirlər ki, sənin gəlinində problemlər baş verdi. Ay su bulandı, ay istilik qalıqdı, ay nə bilim nə oldu, ay nə oldu, mütləq kəsmək lazımdır. Bu zavallı da bilmir ki, bunu doğru gəlinin başına bu işlər gəlibdi, onun temperaturu qalxıbdı. Bəli, həkimlər öz sözlərini deyirlər. Mütləq və mütləq keç əməliyyatı keçirilməlidir. Başqa yolu yoxdur. Əks halda qadın və uşaq öləcəkdir. Zavallı adamda razılaşır. Razı kəsin, tək ölməsin. Buradan həkimlər xeyl məbləğdə pul qazanırlar. Cərrahlar, cərrahı əməliyyatı aparırlar. Bir tərəfdən də körpələri və anaları zay edirlər. Qardaş, siz elə bir sualı elə bir vəziyyətdə mənə verirsiniz ki, elə sual verirsiniz ki, mən təəssüf edirəm bu suala. Mən ona görə təəssüf edirəm ki, biz Azərbaycan xalxı, savadsız xalxıqmı ki, bizim təhsildə problemimiz var. Qardaşım, mən yaşadığım Bolnis rayonunun Qaziyyət qəsəbəsində böyük bir tibb məntəqəsi, xəstəxana var idi. Burada Sioni adlanan bir baş həkim var idi, vəssalam, daha gürcü yox idi. Ancaq bütün ətraf rayonlardan, ətraf kəndlərdən bu xəstəxanaya millətlər axışırdı. Özünün sağlamlığını qorumaq üçün. Çünki bu xəstəxanada baş həkimdən başqa bütün personal, bütün işçilər süpürgəçdən başlayaraq cərrahlara qədər Azərbaycan xalxı idi. Azərbaycan həkimləri idilər. Onların əlindən heç bir xəta çıxmazdı. Çox savadlı, çox dünya görmüş adamlar idilər. Onların adını çəkə bilərəm. İfrət, başqa-başqa çox görkəmli həkimlər idilər. Bu üzdən Azərbaycan xalxı və gürcülər bu xəstəxanaya axışırdılar. Öz xəstələrini burada sağaldırdılar. Bu məsələyi mən elə düşünürəm ki, bu problem heç bir Azərbaycan xalxının təhsildə problemi yoxdur. Ancaq bu xalqa yaradır bu problemi, ancaq təhsil naziri. Bilmirəm nə tər düşünür, nə tər, nə görmək istəyirsə də, problem deyib durur. Qardaş, qoysunlar biz öz məktəbimizdə, öz dilimizdə azad bir insan kimi, azad bir şagird, bir tələbə kimi oxuyaq, təhsilimizi davam etdirək, təhsilimizi artıraq. Qoysunlar, azad bir bülbül kimi öz məktəbimizdə oxuyaq. Məktəbimizi əlimizdən al, dilimizi əlimizdən al. Sonra deyilən ki, bu problem var bu xalqın təhsilində. Hansı problem? Problemin adı nədir? Mən bunu başa düşə bilmirəm. Qoysunlar, oxuyaq, problem çözülsün. Çox işlər, çox sözlər var ki, onun biz mahiyyətini bilmirik. İnteqrasiya deyirlər. Biz Gürcüstan devlətinə inteqrasiya eləməmişəyim ki, biz xalqa da inteqrasiya eləyək, dilimizi dəyişək, mədəniyyətimizi dəyişək, özümüzü itirək. Bu nəyə bənzəyir, bilirsinizmi? Bir insan divi görünməyən qaranlıq bir quyuya, bu inteqrasiya. Biz gərək quyuya düşərkən öz kəndimizi özümüz kəsək və quyunun divində bizim başına nə iş gələcək, onunla xəbərsiz olaraq. Biz itib batmaq təhlükəsi gözləyir bizi bu inteqrasiya adı altında söylənən bu inteqrasiyalar. İnteqrasiya nədir? Mən bu devlətdə yaşayıram, bu devlətin qanunlarını bəyənirəm, hörmət edirəm. İşini işləyirəm, lazım olan məsələsində görürəm. Özgəmə nə var məcəm inteqrasiya eləməkdən ötürü? Biz Azərbaycan xalxı ta qədim zamanlardan bu torpaqlarda yaşamışıq. Bütün toponimlər, bütün daş abidələr, mədəni irs bunu təsdiq edir. Ancaq zaman-zaman kimlərsə də üzə çıxırlar
ve bizim gelme olduğumuzu, konak olduğumuzu söylüyorlar. Gamze Hurya söyledi ki, Gürcistan Gürcistan'ındır. Ancak Gürcülerindir, Gürcülere məxsusdur. Ya başka milletler burada konaqdılar, gitmelidirler. Ancak bizim mədəni irs, taş, abideler, toponimler bunun əksini söylediler. Söylediler ki, Azərbaycan xalqı bu torpaqların sahibi olublar, bu torpaqlar əbədi yaşayıblar və yaşamalıdırlar. Bu, bilirsiniz mi kardeşim, mənim zənnimcə, mənim fikrimcə elə bilirəm ki, çoxdan, benim de tarixini deyə bilmədiyim bir zamandan planlaşdırılmış bir hərəkətdir. Toponimlər dəyişmək, daş abidələrimizi mənimsəmək, məscidlərimizi kilsələşdirmək kimi əməllərlə bu torpaqları bizim əlimizdən alıb bizi yaddaşdırmaq və köçürməkdir. Bu, bəlkə də lap əvvəllərdən, qədimdən bunların fikri budur. Ancaq daş abidələrimiz, bizim toponimlərimiz, bizim yer adlarımız, kənd adlarımız, qardaşım, bizim ərazimizin adı Borçalı idi. Bu vaxt gəldi, birdən-birə Kvima Kartlı oldu. Kartlı Borçalıda yox idi. Kartlı gəzmirdi Borçalıda. Borçalı Borçalı idi, öz Azərbaycan xalqına. Türkmen, 4 Türkmen tayfasına mənsub idi. Biz Kartlı olduq, gürcüləşdik. Sonra Sarvanın adı dəyişdi, Marnol oldu. Dumanis peydahatı oldu, Bornis peydahatı oldu. Biz get-gedə yaddaşır göz torpağımıza. Biz torpağın sahibi çıxmasaq, biz ona yad olacağıq.